görə bilərsiniz bu şəkildə. Salam əziz uşaqlar. Tam zəbri ifadə mövzusuna aid bir neçə suala toxunmuşam burada. Düşünürəm ki, sizin üçün də çox faydalı olacaqdır. İfadənin qiymətini hesablayın. Bunu həqiqətlər dərsində də demişdik biz. Yəni burada bu tip misalları yazmaq üçün çalışmalısınız ki, siz buradakı ədədləri sadə vurğulara ayırasınız. 8, baxın, 8 2-nin kubudur. 8-in yerinə mən rəngli ştriklə göstərim bunu. 8-in yerinə mən yazıram 2-nin kubu. Aydındır mı? Daha sonra rənglərlə göstərirəm ki, sizə rahatlıqla aydın olsun. 16-nın yerinə mən yazacağım 2-üssü 4. Baxın, 2-üssü 4. Daha sonra isə 64-ün yerinə yazacağım. 64-ün yerinə yazıram 2-üssü 6. 64-ün yerinə yazacağım 2-üssü 6. Deməli, 2-üssü 6. Buradan 2-nin kubunun kubu nə elədi? Elədi 2-üssü 9. 2-üssü 4-ün üssü 4 elədi 2-üssü 16. 2-üssü 6-nın üssü 5 elədi 2-üssü 30. 2-üssü 30. Qüvvəti qüvvətə vuranda qüvvət üstləri toplanır, elədi 2-üssü 25. Daha sonra burada 25 dənə 2-nin hasili var. Burada 30 dənə 2-nin hasili var. İxtisar gedir. Burada cəmi 5 dənəsi qalır. Yəni 2-üssü 5 eləyəcək 32. İkinci misalla davam edək. Bu kəsri ixtisar edin. Digər tərəfdə dediyim üsul burada da keçərlidir. Təbii ki, biz vurğulara ayırmadan istifadə edəcəyik. Mən kəsr xəttini çəkirəm. Gördüyünüz bu yüzün vurğulara ayırıram. Biz yüzün yaza bilərik, deməli 4/25 kimi. Yəni biz bunun 2-nin kvadratı, bu 5-in kvadratı olduğunu bilirik. Yazacağım yüzün əvəzinə 2-nin kvadratı vurulsun 5-in kvadratı. Elədi mi? N-də öz yerində. Qalan şeyləri olduğu kimi yazıram, qalan şeylərə dəymirəm. 2-n çıxılsın 5, vurulsun 5-in üssü 2-n, üstə gəl 3. Bərabərdir. Deməli bərabərdir. Kəsr xətti çəkirəm yenə. 2-nin kvadratının üssü n eləyəcək 2-nin üstü 2n. 5-in kvadratının üssü eləyəcək 5-in üstü 2n. Məxrəzdəki ifadəni olduğu kimi yazıram, dəyişmədən yazıram. Vurulsun 5-in üssü, deməli 2n üstə gəl 3. 2n üstə gəl 3. Bərabərdir. Əvvəlcə mən əsası eyni olan qüvvətləri bölməliyəm. 2 üssü 2n ifadəsini bölürəm 2 üssü 2n çıx 5-ə. Təbii ki, qüvvət üssləri çıxılacaq. Burada geniş bir yerdən yazım. 2-nin üstündə mən 2n-dən çıxmalıyam mötərizədə. 2n çıxılsın 5. İfadəni çıxanda hökmən mötərizədə yazmaq lazımdır. Vurulsun. 5-in də qüvvətində çıxmalıyam. 2n-dən çıxmalıyam. 2n plus 3 ifadəsini. Baxın, bir dənə bura. Diqqətimiz burada olsun. Bərabərdir. Mötərizəni açanda burada alınacaq 2n çıx 2n üstə gəl 5. Aydındır mı? 2n-lər burada islah olur. Alınır 2-nin üstü 5. Yəni 2 üstü 5 vurulsun. Burada da eyni qayda ilə 2n çıx 2n çıx 3 alınır. Yəni 2n-lər islah gedir. Qalır 5-in üstü mənfi 3. 2 üstü 5 nə qədər elədi? 2 üstü 5 elədi 32. 5 üstü mənfi 3 nə elir? 5-in kubu 125-dir. 5 üstü 3 eləyəcək 125-də 1. Bunu da cavab eləyir. 125-də 32. İfadənin ən kiçik qiymətini tapaq. Baxın, bu da TDK sualıdır. TDK-nın sınağına da düşüb bu sual bir dəfə. Siz bunu baxan kimi, digər tərəfdə kimi hər ikisini sıfır götürsünüz, yəni cavab 13 alınacaq və cavabınız dəqiqliklə deyə bilərəm ki, səhv gələcək o zaman. Burada diqqətli olmaq lazımdır. Sualı diqqətlə fikir verək. Şagirdlər, bu ifadə ki var, biz dedik ki,
Mötərizəli ifadənin kvadratı verilib burada, elə deyil mi? X-ə nə verirsək verək, bütün ədədləri ümumiyyətlə, burada bütün ədədləri, burada alınan bütün ədədləri kvadrata yüksəltsək, cavabda ən az 0 ala biləcək. 0 alınacaq cavabda. Amma burada incə bir detal var. Görək bu mötərizənin içindəki ifadə 0 ola bilirmi hələ? Ola bilmir təbii ki. Bütün ədədləri kvarta yüksəlsiniz. Baxın, hələ buradakı ifadəyə baxın. X-ə nə verirsinizsə verin, burada ən azı alasınız 0. Elə deyil mi? 0-ın üstə 5 gələndə bu ifadənin ən kiçik qiyməti olacaq 5. Ən kiçik qiyməti olacaq 5. 5-in kvartı nə elədi? 25. Deməli, birinci bu mötərizəli ifadənin ən kiçik qiyməti 25-dir. İkinci ifadədə isə siz ədədin kvadratı, ədədi kvarta yüksəltsiniz. Ədədi kvarta yüksəltsiniz. Müsbət 7 ala bilərsiniz cavabda. Yəni, belə deyək də, x-ə kök altında 7 desin, məsəl üçün. Kök altında 7-nin kvartı eləyəcək 7. 7 çıx, 7 eləyir 0. Deməli, bu ifadə 0 ola bilər. 13-ü yazırıq, 13-ü yazırıq yerinə olduğu kimi. Cavab nə elədi? Cavab eləyəcək 38. Deməli, bu ifadənin ən kiçik qiyməti 13 yox, məhz 38-dir. Yəni, şagirdlər, burada çətin bir şey yoxdur. X kvart çıx 7-nin 0 olması üçün X kvartı 7 ola bilərmi? Müsbət ədəd. Ola bilər də, 7 ola bilər. Bunun 0 olması üçün 2X kvartının mənfi 5-ə bərabər olması lazımdır. Kvarat da mənfiyə bərabər ola bilməz. Qısa və konkret. Salam, əziz uşaqlar. Tam cəbri ifadə mövzusunun, deməli, misallar bölməsinin ardına qulaq asağın. İfadənin ən kiçik qiymətini tapın. Digər tərəfdə bunu izah eləmişdim. Bunu siz düsturla da tapa bilərsiniz. Məsələn, x kvart çıx 6x-in, 6x-in. Bunun ən kiçik qiymətini tapın. Mənfi, b-nin kvartı bölünsün 4a. Buradan da mənfi, B-nin yerində mənfi 6 kvart eləyir 36. 4-ü də A-ya vuranda nə eləyəcək? Eləyəcək 4. Cavab elədimi mənfi 9? Baxın, bu ikisi elədi mənfi 9. Daha sonra Y kvadratı çıx, üstə gəl 8Y üçün də mən eyni düsturu tətbiq edirəm. Mənfi 8-in kvadratı, yəni B-nin yerində 8-dir burada, A-nın yerində də 1-dir. Olacaq 4 vurulsun 1. Eləyir nə qədər? 64 böl 4 elədi mənfi 16. Aydındı mı? Çox sadə. Deməli, x kvartı çıx 6x-in əvəzinə mənfi 9 götürürəm. Y kvartı 8y-in əvəzinə mənfi 16 götürürəm. 15 də öz yerində. Cavab eləyəcək necə? Cavab eləyir mənfi 10. Mənfi 10. Bu ifadənin bütövlükdə ən kiçik qiyməti mənfi 10-dur. Amma şübhə yoxdur ki, siz bunu belə də eləyə bilərsiniz. Qarışmasın deyə mən onu ayrı rəng ilə götürüm. Deməli, şagirdlər, x kvadratı çıx 6x baxan kimi görünür ki, bu x çıx 3-ün kvadratının açılışıdır. Niyə? Çünki x-in kvadratı x kvadrat eləyir. X-i 3-ə vuranda nə eləyir? Mənfi 3x, 2 misli eləyir, mənfi 6x. Mənfi 3-ün kvadratı nə eləyir? Eləyəcək müsbət 9. Eləyəcək müsbət 9. Deməli, burada 9 çatmır. Mən 9-u əlavə eləyirəm bura. Üstə gəl. Y kvadratı üstə gəl 8Y ki var. 8Y. Y kvadratı üstə 8Y. Baxan kimi görünür ki, Y üstə gəl 4-ün kvadratının açılışıdır. Baxın, Y-in kvadratı eləyir Y kvadratı. Y ilə 4-ün hasını 2 misli eləyir. 8Y. 4-ün kvadratı eləyir 16. Burada 16 çatışmır. 16 çatışmır. 16-nı əlavə elədim. 15 öz yerində, 15 öz yerində. Mən 9 və 16 əlavə eləmişəm də özümdən. Yəni, ümumilikdə 25 əlavə eləmişəm. Deməli, 25-i də çıxmalıyam. 25-i çıxmalıyam. X kvart çıx 6, üstə 9 buna bərabər oldu. Y kvart üstə 8, Y üstə 16 da buna bərabər oldu. 15 çıx 25 eləyəcək mənfi 10. Baxın, görürsünüz, bunun ən kiçik qiyməti 0, bunun da ən kiçik qiyməti 0. İfadənin bütövlükdə ən kiçik qiymət eləyəcək mənfi, deməli, mənfi 10. Bu 6 idi. 6 idi. Ümumilikdə mənfi 10 gəlir.
Baxın, belə bir sual. İfadəsinin eynilik olması üçün MK və N-in yerində hansı bir hədlər olmalıdır? Şagirdlər, əlbəttə ki, tam zərf ifadə mövzusunun davamı vuruqlara ayırma dərsidir. Mən bu düsturları, müxtəsər Roman düsturlarını sizə vuruqlara ayırmada izah eləmişik. Bu dərsdə verməmişəm mən bunu. İstəsəz növbəti dərsə baxıb, bu sualı, bu düsturu öyrənib, yəni buraya tətbiq edə bilərsiniz. Amma mən yenə də bunu olduğu kimi izah edəcəyəm sizə. Bu iki ifadə fərqinin kvadratı. Baxın, bu ifadənin açılışı nə eləyəcək? Birincinin kvadratı eləyir m kvadratı. M-i mənfi 2 x kubuna vuranda eləyəcək. Mənfi m mənfi 2 x kubu vur m 2-nin sildə eləyir mənfi 4 x kubu vurulsun m üstə gəl ikincinin kvadratı mənfi 2 x kubunun kvadratı eləyir 4 x-in üstü 6. Aydın məsələdir ki, buradan n bərabərdir 4 x-in üstü 6-ya. Buradan isə şagirdlər, baxın m kvadratı, kvadrat, yəni bu diqqətlə baxsanız 16 y kvadratı nəyin kvadratıdır? Mötərizədə 4 y-in kvadratıdır, elədimi? Baxın, 4 y kvadratı və m kvadratı. Kvadrat həmin kvadratdır. Bununla bir işimiz yoxdur. Deməli m-in qiyməti burada olur 4 y. Eyni ilə k isə bu ifadəyə bərabərdir. Deməli k belə olacaq. Mənfi 4 x kubunu yazıram. 4 x kubunu yazıram. M-in də yerinə yazacağam mən. Yazacağam 4 y. Cavab nə eləyəcək? Cavab eləyəcək mənfi 16. Mənfi 16 x kubu y. Baxın, bax bu şəkildə. Belə bir suala baxırıq, əziz şagirdlər. Belə bir suala baxırıq. A1 və A2 çoxəllinin dərəcələri uyğun olaraq 5 və 8 olarsa, A1 çıx A2 kvadratı vur A1 çoxəllisinin dərəcəsinin, yəni qüvvətini təyin edək. Digər tərəfdə izah eləmişdim. Biz A1-in əvəzinə götürəcəyik x üstü 5. Deməli, A2-nin əvəzinə götürəcəyik x üstü 8. Belə olur da ifadə. Kvadratı vurulsun A1 çoxəllisi nəyə bərabərdir? X üstü 5-ə. Yəni, əslində, x üstü 5 üstə 3, x üstə 4 y, siz bunu çoxəlli kimi götürə bilərsiniz. Sadəcə orada x üstü 5-dən istifadə edəcəkdir biz. Onun üçün də birbaşa ilə x üstü 5 və x üstü 8 dedik burada. Bərabərdir. Baxın, bax, bu çoxəllidir bu üstə. Görürükmü bunu? X üstü 5-i burada götürməyəcəyik, çünki dərəcəsi böyük olanı götürməliyik. X üstü 8-in kvadratı vurulsun x üstü 5. Burada nə alınır? Alınacaq. Bu x üstü 16-dır. Bu da x üstü 5-dir. X üstü 16-nı x üstü 5-ə vuranda nə eləyəcək? Eləyəcək x-in üstü 21. Deməli, bu çoxəllinin dərəcəsi olur 21. Salam əziz şagirdlər. Tam zəif ifadə mövzusunun geri qalan hissəsi ilə davam edirik. Belə bir sual vermişəm. A üstə gəl B kökatda 8 və M vur N 5 olarsa bu ifadəni tapın deyir. Şagirdlər, A'da B üstə gəl B'da A bərabərdir. Bu eləyəcək AB'də deməli B kvadratı üstə gəl A kvadratı. Daha sonra biz köməkçi müxtəsər Roman düsturuna görə bilirik ki, A kvadratı üstə B kvadratını belə yaza bilərik. A üstə gəl B-nin kvadratı çıxsın 2AB. Baxın, bu şəkildə. Üzr istəyirəm, şagirdlər burada M-in yox, AB olacaq idi. AB olacaq idi. Sual mahiyyətcə bu şəkildədir. Mahiyyətində bir dəyişiklik olmur sualın. Sadəcə olaraq AB olacaq burada. AB 5-dir. AB-nin yerinə mən nə qoyuram? Qoyuram burada 5. Daha sonra misalı bu şəkildə davam etdirdikdə A üstə gəl B kök hatta 8-dir. Kök hatta 8 yazsaq bunun yerinə kvadrat eləyəcək 8. AB isə 5-dir. Olur çıxılsın 2 vurulsun 5. Bölünsün nə? Bölünsün 5. Gerisi də aydındır da bunu hesablaya bilərik.
8 çıxılsın 10 eləyir. Mənfi 2 bu da eləyir 5. Mənfi 0 onda 4 yaza bilərsiniz ardıca. Hə, M və N müsbət ədədlərdir. Və M-də N bərabərdir, N-də 5M çıx 4 olarsa N böl M kəsrinin qiymətini tapın. Şagirdlər, siz burada dediyim kimi vuruqlara ayırma dərsi tam zərbi ifadə dərsinin davamıdır. Müxtəsər modüsturlar tətbiq olunur burada, söz yox. Amma müxtəsər modüsturlarını, eyniliklərini orada izah eləmişəm. Siz istəsəz ona diqqətlə baxa bilərsiniz. M-də N kəsrinin qiymətini tapın. Şagirdlər, biz burada nə edəcəyik? M-də N-i soruşursa, məhz M-də N-i burada A-la əvəz eləyəcəm. M-də N burada yerinə yazdım A. Bərabərdir. Bu 5 vurulsun. 5 vurulsun. N-də M-dir də. Əgər M-də N A-dırsa, N-də M olacaq 1 bölünsün A. Çıxılsın 4. Bunun sağını və solunu A-ya vururam. A-nı A-ya vuranda eləyir A kvadratı. Deməli, bunu A-ya vuranda eləyəcək 5. Bunu da A-ya vuranda eləyir 4A. Keçirdik bu tərəfə. A kvadratı üstə gəl 4A. Çıxılsın 5. Deməli, toplansın 4'a çıxılsın 5 bərabərdir. Bərabərdir 0. Diqqətli olağın çətin bir şey yoxdur. Təbii ki, buradan bu hamımızın məşhur bildiyi bir şeydir. Diskriminant. Kvadrat tənliyə alınır yəni burada. 4'ün kvadratı nə eləyir? 16. 4 AC, yəni burada 20 alınır. Bunu deyib keçəcəm mən. Eləyir 36. Buradan A1. Birinci və ikinci köklər yəni olacaq. 2-də mənfi 4 üstə gəl 6. Yəni 36-dan 6 çıxır. Plus minus 6 yəni. Mənfi 4 üstə gəl 6 böl 2 eləyir 1. Mənfi 4 çıx 6 böl 2 isə eləyəcək mənfi 5. Şagirdlər, mən A-nı N böl M nisbəti götürmüşəm. Elədimi? Əgər M və N müsbətdirsə, N-in M-ə nisbəti də müsbət ədəddir. Yəni, burada A müsbətdirsə, 5, mənfi 5 kök ola bilməz. Yəni, M N-ə bərabərdir və cavab olur 1.